Mən uşaqlığım üçün çox darıxmışam. O vaxtı bilməzdik nədir internet. Başımız qarışardı oyuncaqlara. Ya samakat sürərdik, ya da velosiped. Mən uşaqlığım üçün çox darıxmışam. Bir Məmməd bir həftə bəs idi bizə. Nə olsun böyümüşük, problem artıb, indi heç 100 manat satmır özümüzə. Mən uşaqlığım üçün çox darıxmışam. Ürəyimiz saf idi, sevgimiz təmiz. Kaş ki, heç böyüməyib uşaq qalaydıq. Çünki dünyamızda xoşbəxt idik biz. Mən uşaqlığım üçün çox darıxmışam. Bilməzdik sevgi nədir, məhəbbət nədir. Kaş uşaq ağlı ilə uşaq qalaydıq. Böyüyüb bilməzdik xəyanət nədir.